Salam Evimiz TV izleyicileri, sizi salamlayırıq. Bugün Qurtuluş Yaşayış Kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsindəyik. Ev, mənzilimiz orta təmirlidir, tam yani yaşayışlı mənzildir. Sadəcə qapılar yoxdur, belə deyim. 60 kvadratdır, 2 otaqdır, 3 otağı çevrilib. Sanitar qovşağı hamam ayrıdır, tam təmirlidir. İkisi de yani tam təmirli. Mənzilimiz eşyalı verilir, əziz izləyicilər. Sadəcə belə deyim, soyuducu, paltar yuyan, bir de televizor çıxacaq. Qalan yani her şey mebel, yani ne var qalacaq evdə. Qiyməti yazacağım aşağıda, mətnin məlumat yerində. İki otaqdır, üç otağa çevrilir, 60 kvadratdır. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz eşyaların hamısı qalır. Mebellər, desk otaq, taxt və yaxud yəni gördüyünüz nə var mənzildə hər şey qalır bir sözlə. Mənzilin baş bucağı yəni çox yaxşıdır. Bir sözlə yəni alması evdir də yaşayışa tam yararlı ev. Orta təmirlidir mənzilimiz. Belə deyək də bu mənzil 2 otaqdır, bayağı da qeyd elədiyim kimi 3 otağa çevrilib. Yəni yaşam üçün tam əlverişlidir. Yəni çox yaxşı bölgə olunur evdə. Bizim əzəmiyə gedən avtobuslar, burada məktəb, bağça, idman kompleksi. Yəni bir sözlə nə desəz var da, yoxdur yoxdur burada. Bu da mənzilimizin yataq otağı, yəni desk kimi istifadə eləmək olur. Belə. Bu mənzilimizin bağlı balkonudur. Mənzildə mərkəzi istilik sistemi var. Qiyməti mətnin aşağısında qeyd eləyəcəm. İnşallah alana da, satana da Allah xeyir versin. Sağ olun, sağlığına qalın.